Yeni tikilən binada yaşayanlar isə yalançı vədlərin qurbanı olmaqdan cana gəldiklərini deyirlər. İki dəfə aldananlar bir dəfəlik buna son qoyulmasını istəyirlər. Maraqlıdır ki, tikinti şirkətinin rəhbərliyi problemlərin elə sakinlərin özündən qaynaqlandığını bildirir. Paytaxtın Yasama rayonunun Məhəmməd Xiyabani küçəsində yerləşən Şərur MTK-ya məxsus yeni tikilidə yaşayanlar binanın baxımsızlığından şikayət edirlər. Sakinlər deyir ki, onsuz da 2007-ci ildən bu binanın taleyi qara buludlar altındadır. Əvvəllər Muray MTK 317 mənzili 400 ailəyə satmışdı. Bu problem adiyyatı qurumların köməyi ilə aradan qaldırıldı. İndi isə keçmiş şirkəti əvəzləyən tikinti şirkəti müqavilədə göstərilən öhdəlikləri yerinə yetirmir. Sakinlər deyir ki, qış qapdadır. Hələ də maye qaz verilmir. Baxmayaraq ki, sayğaclar quraşdırılıb. Bundan başqa 7 ildir ki, bina tikilib qurtarsa da təhvil verilmək bilmir. Maraqlısı bundadır ki, sakinlər yaşadıkları binanın zirzəmisində yerləşən parkinqə görə də aylıq 30 manatından keçir. Müqavilədə pulsuz olması qeyd olunsa da. Orada müqavilədə var ki, qaz, ana xətlər verilməlidir, sayğaclar sakinlər tərəfindən qoyulmalıdır. Hər bir sakin özün sayğacın pulunu verib də götür cəmaatın qazını ver. Cəmaatın işığını ver, suyunu ver. Bugünkü gündə də işıq pulları göz ayarı alınır, sayğaclar yoxdur. Su pulu həmçinin. Məsələn, tək bir su sayğacına görə 65 manat pul alınır. Qaz sayğacına görə 285 manat alınır. Hələ deyilir ki, artırılacaq. Bunu yəni öz yerində. Ama qaz yox. Qaz vaxşı yoxdur, xətlər çəkilib, qadının şoçikinə pulunu alıblar. Belə çəkilik zamanı sakinlərin fikriyə razılaşmayan, binada gözətçi çalışan bir nəfər söhbətimizə müdaxilə etdi. Bugündən çıxarsan köçümdə çıxamadın, səhvət eləmişsin, səhvət eləmişsin, səhvət eləmişsin, səhvət eləmişsin, səhvət eləmişsin, səhvət eləmişsin, səhvət eləmişsin. O bildirdi ki, tezliklə binaya maye qaz veriləcək, ancaq sakinlərdən buna görə pul tələb olunmur. Bina hamısı təhvil veriləcək vaxtı var onun. Yol da çəkilib, yolda həyətdə bazada asfalt olunub, hər şey var. O yol çəkilməyi də ki, icra hakimiyyəti çəkəcək, yol olacaq. Bəs bu qaz, işıq? Qazda ki, qazın hələ vaxtı tamamdır, veriləcək qaz. Su da var, işıq da var. Binanın təhvil verilməsi, onu şirkət bilir, biz bilmirik onu. Deyilənləri aydınlaşdırmaq üçün əvvəlcə binanın komendatı ilə görüşdük. Onun bu problemlə bağlı ümid verici sözlər deməsi sakinlərin gülüşünə səbəb oldu. Amma qaz da ki veriləcək, özləri də görürlər, bax binamız, heç başqa şirkətlərdə belə binalar var, tərtəmiz, bax, kraskalanıb, yolları, asfaltımız. Yaxşı işə gülürlər, görürsən. Bu cavabla kifayətlənməyib MTK rəhbərliyi ilə əlaqə saxladıq. Qurumun sədr müavini İmran Axundov isə bütün bu problemlərin səbəbini elə sakinlərin özündə gördü. Onun dediyinə görə binada bərkitmə işləri yekunlaşdırılmayıb. Məhz buna görə də bina təhvil verilmir. Sakinlər mənzillərinə daxil olmağa icazə verməlidir. Buyurun, bir neçə kolonda biraz zəhli oldu, ona da bərkitmə işləri yazdılar. O da evlərin içindədir, ev yerləri bizi bıraxmır ki, o bərkitmə işlərini aparaq və qazı verək, həm də təhvil verək. Bundan başqa sədr müavini onu da bildirdi ki, avtomobil dayanacağı tam tikilib hazır olmadığına görə ödəniş gözətçilərə maaş kimi verilir. Qaldı ki, suya görə hər ay 10 manat alınmasına, suyun sayğacla hesablanmamasına, buna da səbəb binanın tam hazır olmamasıdır. İndi belə çıxır ki, sakinlər daşı ətəklərindən töksə, problemlər də zəncirvari şəkildə həllini tapacaq.